açıq səmada da idmançıların yarışlarda yüksək nəticə göstərməsi üçün hər bir şərait yaradılıb. Həm gözəl görkəm, həm də məkanca çox gözəl şərait yaradılıb. Həmçinin idmançıların qalması, yaşaması üçün otel də nəzərdə tutulub. Bura Koroğlu metro stansiyasıdır. Keçmiş zamanlarda o Əzizbəyov metro stansiyası deyə adlanırdı. Koroğlu metro stansiyasında düz üzbəüzdə gimnastika arenası yerləşir. Avropa oyunlarında gimnastika yarışları məhz burada keçiriləcəkdir. Gələn idmançıların qalması üçün isə atletlər kəndi düz gimnastika arenası ilə üzbəüzdə. Bax, bu məkanda baş verəcək. İllərin əvvəllərində artıq Bakılılar əl oyunları stadionunu yaxşı xatırlayırdılar. Burada müxtəlif idman yarışları keçirirdi. Boks, güləş və digər yarışların məkanı məhz Bakının əl oyunları stadionu idi. Xatırlatmaq istərdim ki, burada həm də 1967 və 69-cu illərdə Bakı Caz Festivalı da keçirilmişdi. Ötən illərdə burada əsaslı rekonstruksiya işləri aparıldıqdan sonra Bakı İdman Mərkəzi adı ilə təqdim olunan bu sarayda idman yarışları həm də Avropa oyunları çərçivəsində keçiriləcək. Stolüstü tenis və badminton yarışları məhz Bakı İdman Mərkəzində keçiriləcəkdir. Arxada gördüyünüz bu məkan waterpol meydanıdır. Məhz burada su polosu yarışları keçiriləcək. Onun yaxınlığında daha bir idman kompleksi vardır. Su idman mərkəzində su idman növləri üzrə yarışlar keçiriləcək və düşünürəm ki, idmançılar yeni inşa olunmuş
bu gözəl məkanlarda yüksək idman nailiyyətləri nümayiş etdirəcəklər. Uğurlar! Sevirəm kristal hola baxmağı, xüsusilə axşam çağlarında. Onun işıqları yanarkən rəngarəng işıqlar ona xüsusi bir gözəlliyi bəxş edir. Xatırlatmaq istəyirəm ki, Bakı 2015 Avropa oyunları, daha doğrusu ilk Avropa oyunları zamanı kristal holda karate, qılınc oynatma, boks və digər yarış növləri keçiriləcək. Küləklər şəhəri ilk Avropa oyunlarını qəbul etdi və bu işdə Azərbaycan rəhbərliyinin böyük iradəsi və böyük rolu oldu. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin səyi ilə qısa bir zamanda böyük işlər görüldü və ölkəmiz bu oyunları qəbul etdi. Tarixə yazıldı. 2015-ci il Bakı ilk Avropa oyunlarına ev sahibliyi etdi. İdmançılar bayraqları ucaltdılar və qoy hər zaman idman yarışlarında bayrağımız belə gözəl dalğalansın. O ki, qaldı Avropa oyunlarına 2014-cü ilin sonlarında Adəm Yunusov tərəfindən Avropa oyunlarının loqotipi təşkil edildi. Bu tərtibata diqqət yetirin. Azərbaycanı təmsil edən bir sıra simvollar orada öz əksini tapıb. Alov və su, əfsanəvi simur quşu, xalı və nar daxil olmaqla bu ölkənin qədim və müasir mədəniyyət və səylərini formalaşdırmış 5 balaca elementi bir arada biz Avropa oyunlarının simvolu kimi gördük. Yurdumuzla, məmləkətimizlə fəxr edək. Belə mötəbər yarışlara ev sahibi etmək böyük bir şərəfdir və biz azərbaycanlılar üçün də. Çünki məhz belə hadisələrdən sonra ölkəmizin imici haqqında söz söhbətlər təbii ki, səngiməyəcək. Və Azərbaycan adı bütün dünyada fəxrlə çəkiləcək. Arzu edirəm ki, bayrağımız bütün dünyada, bax belə, gözəl şəkildə dalğalansın. Amin söyləyək. Yenidən sirdaşın növbəti buraxılışlarında görüşmək ümidi ilə.